Ağdam rayonunda isə liseydə məskunlaşan məcburi köçkünlər heç arxayınlaşaraq rahat nəfəs ala bilmirlər. Kommunal problemlər, üstəlik şəraitsizlik onları yaman narahat edir. Baxmana baxım, kür dağılır, hamısı ilan, qurbağa, mişoğullarla yatırıq, ilanlarla yatırıq, mənim balalarım hamısı xəstədir, nəvələrim hamısı, bakın, cəyə kimdən gəldik. Ağdam rayonundan məcburi köçkün olan Ruqiyə Əhmədova 21 ildir Bərdədəki 105 saylı peşə liseyində məskunlaşıb. Yaşadığı bina qəzalı vəziyyətdədir. Döşəməsi beton olan otağın taxta hasarı rütubətdən sürüyüb. Ruqiyə Əhmədova deyir ki, burada 1001 əzab əziyyətlə 4 övlad böyüdüb. İndi də eyni şəraitsizlikdə nəvələrini böyütmək məcburiyyətindədir. Qışda da işitmir, qızdırıcı ilə. İşıq da yanır, keçir, pis vəziyyətdə bir yanacağımız yox, bir şeyimiz yox. Ancaq balaca bir qızdırıcılar qoruyur ki, uşaqlar xəstələnməsin. Vannaları düzürük, bax, hər şeyi düzürük, yağışdan imkan yoxdur ki, biz oturaq. Yediyimiz yeməyin içində yağış yağır. Hazırda Bərdənin Həsənqaya və Gərənə bələdiyyəsi ərazisində ümumi sahəsi 12,5 hektar olan 1700 məcburi köçkün ailəsi üçün yeni qəsəbə tikilir. İlk mərhələdə 588 ailənin mənzil probleminin həlli üçün nəzərdə tutulan 7 mərtəbəli 14 ədəd yaşayış binasının inşasına bu ilin yanvar ayında başlanılıb. Yeni salınan yaşayış massivində 42 mənzildən ibarət binalarla yanaşı 600 yerlik məktəb binası da inşa olunacaq. 140 yerlik uşaq bağçasıdır, ATS binası, qazanxana, su təchizatı obyektləri var, 500 kubluq 2 ədəd su anbarı nəzərdə tutulmuş, 100 kubluq yanğın su anbarı 2 ədəd nəzərdə tutulmuşdur. Nasos stansiyası, yarım stansiyalar nəzərdə tutulmuşdur. Qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Bərdə rayon nümayəndəliyindən aldığımız məlumata görə qəsəbədə ilkin olaraq mənzil şəraiti ağır olan və ümumi təhsil müəssisələrində məskunlaşan məcburi köçkünlərin yerləşdirilməsi nəzərdə tutulub. Məcburi köçkünlərin Sosial İnkişaf Fondunun sifarişi ilə salınan qəsəbənin inşasının bu ilin sonuna qədər başa çatdırılması planlaşdırılır.